əsasən hansı istiqamətdən təhlükəlidir? Yəni qeyd etdiyimiz kimi şişlər böyüdükcə yayılmaq meyilli olurlar və əsasən lokal birincili şiş dediyimiz prosesdən artıq yayılaraq bu atipik hüceyrələr bədənə doğru ümumiyyətlə şiş prosesinin birincili şiş nahiyəsindən orqanizmin digər nahiyələrinə yayılması matogen və limfogen yolladır. Limfogen yolla daha çox epitelial mənşəli şişli, bəd xəstəli şişlər, bu gün də mövzu olaraq söhbət açdığımız xərçəng, ağız boşluğu silik şişəsinin xərçəngi daha çox limfogen yolla yayılmağa meyillidir. Və limfogen yolla yayıldıqda isə onların ilk qarşılaşdığı obyektlər limfa düyünləridir. Baş və boyun nahiyəsi limfa düyünləri ilə çox zəngindir. Ümumiyyətlə, bədəndə olan limfatik düyünlərin təqribən 1/3-ü baş boyun nahiyəsini əhatə edir. Və bu limfa düyünləri sanki bir bioloji bariyer funksiyasını daşıyır və həmin atipik hüceyrələr limfa damarları ilə aşağıya doğru yayıldıqca limfa düyünlərinə tutulur, saxlanılır və burada bir sanki bir mübarizə başlayır. Və bu mübarizə nəticəsində artıq limfatik düyünlərin böyüməsi baş verir. Bunların bir mühüm əhəmiyyəti ondan ibarətdir ki, bəzən xəstələr gedişmiş hallarda müraciət etdikdə artıq ağız boşluğunu müayinə etməzdən qabaq boyunda patoloji böyümüş limfa düyünü şəklində müraciət edirlər. Və ümumiyyətlə, dünyada da Amerika baş boyun cərrahları, onkoloji cərrahları assosiasiyasının təqdim etdiyi təsdifatda boyun limfa düyünlərinin yerləşdiyi anatomik nahiyələr müxtəlif səviyyələr şəklində qruplaşdırılmışdır. Bu səviyyələr birinci səviyyədən 5-ci səviyyə qədər qruplaşdırılmışdır və bunların da qruplaşdırılmasının klinik əhəmiyyəti ondan ibarətdir ki, həmin səviyyələrə uyğun birincili şişin hansı nahiyəsində yerləşməsindən asılı olaraq həmin səviyyələrə uyğun metastazlar vermə riski vardır. Belə ki, ağız boşluğu selvi qişəsinin xərçənginin daha çox metastaz verdiyi limfa düyünləri çənaltı limfa düyünləridir. Xüsusi çənaltı limfa düyünləridir. Bu səviyyə 1A, səviyyə 1B. Ondan sonra dərin nükleer qrup limfa düyünləridir. Bunlar da 3 qrupa bölünür. Yuxarı, orta və aşağı qrup nükleer limfa düyünləri və əgər proses məsələn yanaq selli qişası arxa nahiyəsindədirsə, bu zaman intraparotid, yəni qulaq ətrafı tüpür cəhvəzi daxilində yerləşən limfa düyünləri də prosesə cəlb oluna bilir. Burada sxematik olaraq limfa düyünlərinin yerləşməsi təsvir edilmişdir. Boyun metastaz riskinə təsir edən amillər hansılardır? Yəni, ağız boşluğunda olan hər bir xərçəng boyun metastaz riskinə təsir edə verə bilərmi? Burada iki əsas amil vardır. Birincisi, birinci şişin lokalizasiyası, harada yerləşməsinə olaraq və ikinci, birinci şişin ölçüləri. Lokalizasiyasına gəldikdə, məsələn, sərt damaqda yerləşən bəd xəstəli şiş boyuna metastazmə vermə riski çox aşağıdır. Əksinə, ağız dibi nahiyəsində, dilin yan nahiyəsində yerləşən bəd xəstəli şişlərin isə boyuna metastaz vermə riski yüksəkdir. İkinci bir faktor birincili şişin ölçüsüdür. Yəni, şişin ölçüsü təxminən T1-dən, beynəlxalq T-nin təsdifatına görə T1-dən T4-də qədər artdıqca, yəni şişin ölçüləri artdıqca bunun metastaz vermə riski də daha da artmış olur. Burada şişin həm səthi böyüməsindən söhbət gedir, yəni səthi ölçülərin artmasından, eyni zamanda şişin dərin ölçüsünü, yəni invaziya infiltrasiya dərəcəsindən də asılıdır. Ola bilər, ilkin müayinədə şiş səthi olaraq çox kiçik görsənər, lakin altda yerləşən toxumalara dərin infiltrasiya dərəcəsində malik ola bilər ki, belə hallarda da boyun metastaz vermə riski artmış olur. Boyun metastaz verdikdə hansı artıq yanaşma mövcuddur? Ümumiyyətlə, bu hallarda həm birinci şişin götürülməsi tam bir şəkildə, burada artıq şişin ölçüsündən asılı olaraq rezim artmış olur. Bəzi hallarda biz yalnız şişi serikli-serik altı qat səviyyəsində rezeksiyatı götürürük. Bəzi hallarda artıq əzələ toxuması, əgər sümük infiltrasiyası varsa, sümük çənə və ən sümüğünün segmentar və yaxud da ki, marginal rezeksiyası icra edilir. Eyni zamanda da, əgər şişin ölçüləri böyüksə, hətta əgər kliniki olaraq
boyun limfa düyünləri əllənilmirsə, boyun disseksiyası, limfa disseksiyası əməliyyatı aparlar və ya da boyunda artıq patoloji bir limfa düyünü varsa və kinoloji müayinələrlə bu limfa düyünün metastatik bir düyün olduğu təsdiq olunursa, bu zaman boyun disseksiya əməliyyatları icra edilir. Yəni, boyunda olan bütün limfa düyünləri hətta daha geniş həcmdə baş verirsə, burada həm qeyri-limfoid ünsürlər, həm də şörtlü zibən və ya rəzələ, daxili vidacı vena və spinal əlavə, aksesorius siniri əlavə sinirdə reziksiya olunaraq götürülə bilir. Ki, bu ədəbiyyatdan da tanışdır, klasik kray əməliyyatı, yəni klasik radikal boyun disseksiyası da icra edilir. Klinik görüntüləri diqqət sizə çatdırmaq istərdim. Bunlar bizim öz təcrübəmizdə əməliyyat etdiyimiz xəstələrdir. Bu xəstədə radikal boyun disseksiyası icra edilir və yanaq seli işəsinin arxa hissəsində birinci şiş götürülüb. Görürsünüz, burada buqqal, labiobuqqal dilim ayrılmaqla şiş götürülüb və eyni zamanda da radikal boyun disseksiyası həm döş körpü cihmənə varə əzərə götürülüb, həm daxili vidacı vena götürülüb. Yalnız əlavə sinir, boyun əlavə siniri saxlanılıb. Digər bu xəstədə radikal boyun disseksiyası icra olunub. Burada bu əlavə sinir saxlanılmayır və bütün həm limfoid, həm də qeyri-limfoid ünsürlər rezeksiya olaraq götürülüb. Burada immun yuxarı arteriyası və bifurkasiyası daxili və xarici yuxarı arteriyasını görürsünüz. Bu xəstədə diş əti seyirlik işasının karsinoması yanağın sirayt edib və həmçinin çənə sümüyünə sirayt edib. Xəstədə artıq kontraktura baş verdiyinə ağız boşluğunda birinci şey tam əks olunmayıb, tam götürülməyib. Diqqəti çəkən əsas moment ansa burada boyun limfa düyünü, böyümüş limfa düyünüdür və hətta üzərini örtən dəri belə invaziya olunub. Bu xəstədə geniş cərrahi əməliyyatı aparılıb, birinci şiş götürülüb, çənənin segmentar rezeksiyası aparılıb, həmçinin döş körpü cihməni varə əzələ, daxili vidacı vena və spinal əlavə sinir götürülüb və çənə defekti rekonstruktiv löfəylə rekonstruksiya edilib. Eyni zamanda da burada boyun dərisində dəri ilə bir yerdə götürdüyümüz üçün boyun dərisində defekt yaranıb və böyük döş əzələsi dəri ilə rekonstruksiya alınıb. Çox böyük həcmli bir əməliyyatdır. Yəni, bunları göstərməkdə məqsəd nədir? Yəni, ağız boşluğunda kiçik bir törəmənin, yəni, vaxtında onkoloji olaraq doğru qiymətləndirilməməsi və şişin daha da böyük bir səviyyələrə çatması son nəticədə çox geniş bir əməliyyatlara səbəb olur ki, bu həm proqnoz baxımından yaxşı nəticə vəd etmir.
Hocam bütün sahalarına ait ortodontiya, implantoloji, terapiya, ortopediyaya ait professional məsulların istehsalı məşğuldur. Bu gün mövzumuz cərrahi ilə bağlı olduğuna görə mən sırf cərrahi məsulumuz barəsində məlumat vermək istəyərdim. İlk növbədə TP Special Care barəsində məlumat vermək istəyərdim. TP Special Care fırçasının 12 min ədəd tükçüyü, ağız boşluğunda olan silikli qişası yaralarının səthini təmizləmək üçün, radioterapiya olan, hətta ağır şəkərli diabet xəstəliyi olan pasiyentlərdə istifadə etmək mümkündür. Çünki onlarda diş əti həssaslığı daha yüksək olur. TP Special Care fırçasının cərrahi müdaxilədən sonra tikişlərin üzərinin tam effektiv şəkildə təmizlənməsini təmin edir. Digər cərrahi məhsulumuz TP gingival gel məhsuludur. Gingival gel xloroksin və florit tərkibli
edir. Ağız boşluğu xərçəngində. Yəni bu zaman ilkin metastazlar verilmir, yalnız məhdud bir prosesdir. Tam bir şəkildə götürüldükdə 5 illik yaşam müddəti 90%-dir ki, bu da yüksək göstəricidir. Müalicə oluna bilər. Çox sağ olun. Deməli, Kəmalə xanım, səhv eləmirəmsə, Saqiyevadır. Sual belədir, ağız xərçəngi digər daxili orqanlara metastaz verə bilərmi? Ağız
Biz səhvini çəkdik. Ümumiyyətlə, qulaq ətrafı tüpürcək vəzin işləri olduqca maraqlı bir mövzudur. Ayrıca deyə bilək ki, bir mövzudur. Bu əməliyyatlar da çox unikallığı ilə fərqlənir. Burada da mühüm özəlliyi incəlik ondan ibarət ki, o əsələn, üst siniri keçir. Sinirini ayırmaq bu əməliyyatın texniki cəhətdən çətinliyini yaradır. Ümumiyyətlə, mukoepidermoid karsinomalara gəldikdə bu cür şişlər müvəffəqiyyətlə müalicə olunur. Böyük əməliyyat vasitəsi, yəni təcrübəmizdə də var. Bu şişlərlə olan xəstələr, yəni müxtəlif formada əməliyyat olunmuşdur. Eyni zamanda o şişin dərəcəsindən asılı olaraq hətta boyun disseksiyası əməliyyatları da icra olunmuşdur. Üst sinirinə gəldikdə mukoepidermoid bəzi şişlərdən fərqli, məsələn, adenosistokarsinomalardan karsinomalarda üst sinirinin infiltrasiyası, parezi əlamətləri riski çox aşağıdır. Yəni belə halda biz üst sinirini saxlamaqla şiş və ya da tüpürcək vəzi tam geniş bir şəkildə götürülür və əməliyyatdan sonra baş verə biləcək parez halları isə müvəqqəti xarakter daşıyır və təxminən 3-6 ay ərzində bu tam bir şəkildə bərpa olunur. Aqil Vəliyev yazır, ağız boşluğu selfi qiyasında olan kiçik tüpürcək vəzilərinin şişləri necədir? Bununla müalicə taktikası necə seçilir? Bunlarda müalicə taktikası necə seçilir? Ağız boşluğu sildik işasında olan kiçik tüpürcək vəzlərinin işləri həm xoş xəstəl, həm də bəd xəstəl ola bilər. Xoş xəstəl işlərdən daha çox rast gəldiyimiz pleomorf adenomalardır. Sərt damaqda olan xırda tüpürcək vəzlərini inkişaf edən pleomorf adenomalardır ki, bunların müalicəsi bir mənalı şəkildə cərrahi müalicədir, yəni işin tam şəkildə tam götürülməsi. Bəd xəstəliklərdən isə daha çox rast gəlinir həm mukoepidermoid karsinomalar, həm də adenokistoz karsinomalar şəklindədir və qeyd edim ki, xırda tüpürcək vəzilərindən inkişaf edən bəd xəstəliklər qulaq ətrafı tüpürcək vəzi daha çox sevdiyi bir işlərlə müqayisədə daha agresivdir və proqnozu daha pisdir. Bunlarda da cərrahi müalicədir. Əsas üstünlük verilən cərrahi müalicədir, çünki tüpürcək vəzi şişləri ümumiyyətlə şua terapiyasına qədər həssas deyirlər. Vasif İmanov yazır, dodaq xərçəngi zamanı hansı növ əməliyyat estetikliyi qorumağa kömək edir? Maraqlı sualdır. Dodaq xərçəngində baxır kişinin ölçüsünə və əhatə etdiyi toxumaya. Yəni burada bir çox cərrahi əməliyyat texnikləri vardır, Abbe-Schlender flapləri vardır, Karapandic üsulu vardır ki, bunlar hamısı xidmət edir həm funksional olaraq, yəni ağız komissuraları daralmasın, mikrostomiya yaranmasın, həmçinin bir estetik bir yaxşı nəticə əldə edir. Bəzi hallarda şiş tam geniş alt dodağı demək olar ki, total və yaxud da 1/4-ünü əhatə edibsə, bizə demək olar ki, alt dodağın total şəkildə rezeksiyası aparlar və Bernard flapləri. Bernard üsulu flaplər istilər, yenə də estetik, maksimumda çağırıq, estetik və funksional tamlıq bərpa olunsun. Çox sağ olun. Azər Əliyev yazır, selfi qişaların bədxəstəlik şişlərindən sonra hansı flaplərdən istifadə edirsiniz? Maraqlı sualdır. Ümumiyyətlə, selfi qişasının ağız boşluğu selfi qişasının bədxəstəlik şişlərində əməliyyatdan sonra bu asılıdır şişin yenə ölçüsündən və şiş götürüldükdən sonra əmələ gələn defektin ölçüsündən. Burada tam sadə əgər şiş kiçik ölçüdürsə və səhti bir qatda da bu zaman şiş götürülür. Yəni həmin biz defekti dəri flepi ilə, yəni dəri grefti ilə aradan qaldırırız.